Astara və Lerik dağlarının təbii sərvəti olan bu bal min bir dərdin dərmanıdır. 3 kilogram bal alana 1 kilogram hədiyə. Nömrə ilə əlaqə saxlayın. Kadırovun əsgərləri ruhi xəstələri girov götürüb ətrafa mina bastırıb Kiyevin qubernatoru. Ukraynaya dəstək üçün videonu bəyənib Kırım Ukraynadır yazar. Ukraynanın Kiyev şəhərinin qubernatoru Aleksey Kuleba Çeçenistan prezidenti Ramazan Kadırovun Ukraynaya göndərdiyi əsgərlərinin ölkə paytaxtı Kiyevə yaxın Barodyanka şəhərində ruhi xəstəxananı ələ keçirir, xəstələri girov götürdüklərini bildirib. Moderator az xəbər verir ki, Aleksey Kuleba Çeçenistan hərbçilərinin xəstəxananın ətrafına mina bastırdıqlarını və daha sonra həmin ərazidən Ukrayna əsgərlərinə artilleriyadan atəşi açdıqlarını deyib. Düşmən uşaqların və xəstələrin arxasında gizlənir, qubernator Kuleba açıqlamasında düşmənlərinin mülki əhalinin arxasında gizləndiyini işarə edərək, Borodyanka şəhərindən aldığımız məlumata görə Kadırovun əsgərlərinin ruhi və əsəb xəstəlikləri xəstəxanasına girərək içəridəki insanları girov götürdüyünü öyrəndi. Xəstəxanada 500 nəfər xəstə var, onlardan 100 nəfəri yataq xəstəsidir. Bir sözlə düşmən uşaqların və xəstələrin arxasında gizlənir.